Salam, hörmətli izləyicilər. Mən nevroloq alqoloq Xəyal Vəliyev. Bugünkü xəstəmiz 63 yaşlı Tağı müəllimdir. Tağı müəllimdə 3-lü sinirli qanqliyonun nevralgiyası idi. Sağ alt çənə və üst çənədə şiddətli şimşəkvari ağrılar var idi. İndi biz ona radiofrekansla qanqliyon denervasiyasını elədik və xəstə tamamilə 5 dəqiqə icra olunan işləmdən sonra normal qaydada evə yola salırıq. 1 mm-lik iynə vasitəsilə biz üz nahiyəsindən aval dəyəlinə giririk və heç bir kəsi aparılmadan birbaşa sinirə toxunmuş oluruq və denervasiyasını etmiş edirik. Bir iynə girişi ilə iynənin diametri 1 mm-dir. Biz aval dəliyindən giririk üz nahiyəsindən və bu radiofrekans cihazı ilə denervasiya edə bilirik. Gördüyünüz kimi ekranda iynə düz oval dəliyə girib və üçlü sinir qanqliyonuna toxunmuş oluruq. Ondan sonra biz bu cihazla onu bir neçə üsulla, test üsullarla yoxlayırıq. Əgər düzgün yerdə isə biz denervasiya başlayırıq.